Avstraliyada baş veren geniş miqyaslı meşe yanğınlarından sonra təbiətin bərpasına başlanılıb. Dünyanın ağciyərlərinə diqqət etmək lazımdır. Bu baxımdan meşələrdə xüsusi bitki və ağac növlərinin yenidən bərpası işinə başlanılıb. İqlim dəyişikliyi nəticəsində ölümcül meşə yanğınları Avstraliyada həyatın adi bir hissəsinə çevrilib. Geniş miqyaslı meşə yanğınları ekosistemin pozulmasına gətirib çıxarıb. Yüz milyonlarla fauna ve floranın məhvinə səbəb olan yangınlardan sonra ərazi istifadəsiz hala qalıb. Amansız yangınların qarşısını almaq ve dünyanın ağciyərini bərpa etmək için müxtəlif layihələr hazırlanır. Belə layihələrdən biri Avstraliyanın Daintree tropik meşəsində uğurla həyata keçirilir. Mütəxəssislər bu meşələrdə xüsusi növlərin qorunması ve onların daha da çoxaldılması için işler aparır. Bunlar qara lobya toxumlarıdır. Daintree meşəsi üçün xüsusi növdür. Artıq əraziden 200 müxtəlif növ toxum toplamışıq ki, onları daha sonra çoxalda bilək. Burada müəyyən bitki növü çoxluq təşkil edirdi. Vəhşi təbiət bu ərazidə demək olar ki, yox idi. Hündür dağlarla məhdudlaşırdı. Əgər burada tropik meşə sala bilsək, meşənin əvvəlki kimi inkişafına təkan verə bilərik. Qeyd edək ki, meşələrin məhv olması qida və yaşayış vasitələri, təmiz hava və iqlimlə bağlı yerli, eləcə də qlobal problemlərin yaranmasına səbəb olur. Buna görə dünyanın ağciyərlərini qorumaq, onların bərpasını təmin etmək ən vacib vəzifəmizdir.